yön sizin üçün ədəb nəşriyatından sifət mövzusunun izahını verəcəm. Və ə, istərdim ki, bunu bildirim. Əgər ə, bu tipli videoların davamını görmək istəyirsinizsə, zəhmət olmasa kanala abunə olun, dəstəyinizi bildirin və belə videoların sayı nəticə olaraq da çox olmuş olsun. Və başlayaq ilk sualdan. Sifət uyğunluğu, pozuluğu, variant seçin. Yəni sifətlə bağlı ə, hansı variant yanlışdır? Bilikcilik keyfiyyət bildirən sifətdir. Ə, keyfiyyət bildirən sifətlər bir şeyin daxili əlaməti ilə bağlı olur. Əlamət bildirən xüsusiyyətləri isə onun xarici görkəminə bağlı olur. Və bilikli insan həqiqətən onun daxili beynində olan bir şeyə əsasən biz bildirik, bilirik ki, məna insan bilikli idi yoxsa biliksizdi. Yəni insanın üzünə baxaraq onun bilikli olduğunu və ya hələ bilikli olmadığını bilə bilmərik. Həqiqətən də o səbəbdən bilikli keyfiyyət bildirən xüsiyyətdir. Burada problemimiz yoxdur. Allah bilən qazatma dərəcəsində olan xüsiyyətdir. Bəli, alamiyyətə qoşulur sözlərə və ə, azaltma dərəcəsini yaradır. Azaldı həqiqətən də orada sifətin ə, formasını. Bəd xasiyyət quruluşca sadə sifətdir. Ə, deməli, xeyr. Bəd xasiyyəti bəd bir sözdür, xasiyyət iki sözdür və bu ümumiyyətlə ə, quruluşca sadə deyil, quruluşca mürəkkəb olur bu, bu səbəbdən ə və quruluşca mürəkkəb olan deməli sifət olur. D variantının appaq şeysi çoxaltma dərəcəsi. Bəli, məsələn, ağ appaq, yəni daha ağ olduğunu göstərmiş olur, çoxaldır. Qızıl, gümüş ümumi qrammatik mənasına görə sifət deyil. Həqiqətən də onlar isimdirlər, çünki təkliyə baxanda qızılın və gümüşün nəsə olun vermiş olur. Və gəlir ikinci suala. Hansı sifətlər azaltma dərəcəsindədir? Deməli, cavab kəm tur, kəm şirin və alaçı. Həqiqətən də ala və kəm sözlərinə qoşulur və onu azaltma dərəcəsinə çevirir. Yəni sözlərə deyən, yəni sifətlərimizə qoşulmalıdır. Baxın, burada da kəmbəxtdə, kəm, bəxtdə, kəm ə, yenə burada işlənib. Bizim ağlımıza bir bilə ağla bilərlər ki, bəs niyə axı burada da kəm var? Amma bu azaldma dərəcəsini olan sifət hesab olunmur, çünki bəxtin özü sifət deyil, bəxtin özü isimdir. Və bu kəmsiz burada sifətə yox, ismə qoşulub. Və ismin də təbii ki, belə bir dərəcələri olmadığına görə biz artıq burada, ə, deməli Ə, azaltma dərəcəsində olan sifətdən söhbət belə gedə bilməz. Kəm kəsilməsən, kəsirin özü də heç, ə, sifət deyil. Bu səbəbdən bu da burdakı kəm də heç bir şey düzəltmir, ə, azaltma dərəcəsində olan sifəti düzəltmir bu formada. Ə, tərtəmiz və appaqis bular çoxluq dərəcəsini yaradır. Və gəlir indi biz 3-cü sualımıza. Sifətlərdən birinin leksik mənası düzgün verilməyib. Ə, armudu yay aylarında yetişən şirə çəkməzdən istifadə edilən armuddur. Xeyr, armudu sayçı ora stəkanın bir formasıdır. Və biz bunu artıq ə, yay aylarında yetişə hər hansı bir armud deyə bilmərik. O səbəbdən B variantını burada işarələyəcəyik. Ə, digər variantlarda da problem yoxdur. Yəni onların lap mənasını həqiqətən dəqiqləşdirməkdə ötrür. Proqramdan da, yəni Azlex proqramından istifadə edərək bilə bilərsiz. 4. Hansı sifət çoxaltma dərəcəsindədir? Ə, baxaq. Ə, deməli kəm turş, kəm dedik ki, azaldır, alad azaldır, təhər də azaldır. Götərək araqərək onlar da azalır. Və düzgün cavab ən ə, sevimli, ən ümiyyətdə ədattır və ədət qüvvəlləndirici ədət kimi sifətə qoşulur və onu çoxaldır. Ən sevimli. Həqiqətən də o sevimliliyin çoxluğunu bilirik. Və A variantında burada biz götürmüş olacağıq. Gəldik 5-ci suala. Cədvəldəki səhfi müəyyənləşdirək. Aslı tərəf deyəndə, yəni birinci sözə baxmalıyıq. Baxaq. Y variantında Şuşalı şair aslı tərəfi sifət deyil. Xeyr. Baxın, bu l-nı sızla əvəz eləyə biliriksə bu isim ə, hesab olunur. Ə, ə, deməli, dadostlığınısızla əvəz eləyə bilirsə o sifət hesab olunur. Əvəz eləyə bilmirsə o isim hesab olunur. Şuşalı şair, Şuşasız şair deyə bilmədiyimizə görə belə bir anormal bir şey çıxdığına görə. Burada Şuşalı ə, isim hesab olunacaq. Sünçlını sızla əvəz edə bilmirik. Burda isə deyir, aslı tərəfə sifətdir. Görürsüz yanlışlıq. Aslı tərəfi isimdir. Shit e, həqiqətən də shit, deməli aslı tərəfə heç isim deyil. Shit burada sifətdir və E variantı yanlış olacaq. 6. Sifətlərdən biri azalma dərəcəsindədir. Baxaq. E, kəm savad, savadın özü isimdir. Heç vaxt bu azalma dərəcəsində sifət ola bilməz. E, Ağappaq, çox altmadadır. E, xırdaca cav ümumiyyətlə çoxaltma dərəcəsini, yəni xırdanın daha çox xırda olduğunu göstərir burada c ilə. Açıq aydın ə, açıq aydının ümumiyyətdə azaltma dərəcəsində onun sifət hesab olunmur, çünki aydın deyə bir rəng yoxdur ki, onu bir açıq rəngə çevirək. Və düzgün cavab gətərək olacaq, həqiqətən gətərək azaldır, azaltma dərəcəsində də, yəni gödəyi daha gödəy eləyir, daha az gödəy edir. Və gəlir digər sual, biri ümumi qrammatik mənasından qrupundan kənara çıxır yiğit, çörpək, kör çorba, imtiyazlı bunlar hamısı sifətdir, uşaq isə isimdir. E, digər sual. Sifətlərdən biri ümumi qrammatika qrupundan kənara çıxır, baxaq. Deməli, çalışqan, keyfiyyətli, düşüncəli, bədniyyət və kiçik. Çalışqan da, keyfiyyətli, düşüncəlidir, bədniyyəti. Bunlar hamısı keyfiyyət bildirən sifətlərdir. Yəni biz bir insanın çalışqan olduğunu üzünə baxaraq bilmirik. Keyfiyyətli olduğunu bir insanın üzünə baxıb deyə bilmərik. Digər variantlarda da belədir. Amma kiçik olduğunu həqiqət ona baxaraq, uzaqdan baxaraq quruluşuna görə bilə bilərik ki, o insan kiçikdir. Bu səbəbdən D variantı burada əlamət bildirən sifətdir, digərləri isə keyfiyyət bildirən sifət olmuş olacaq. Və ə, deməli, digər sualda. Cümlədəki sözün sifət olduğunu necə müəyyənləşdirmək olar? Təbii ki, deməli sual verməyə baxın sual versiniz necə sualın cavab verəcək və necə sualdır zərftə də var biz sual verməyindən konkret bilə bilmərik necə sualı hələ o deməyə deyil ki bu sifətdir hal şəyçi artırmaqla nə daxli var hal şəyçisi yəni hal şəyçisi şahidçi ismin şəyçisidir bunu necə istifadə edəyik burada bu ola bilməz özündən sonra ismin gəlməsindən deməli özündən sonra ismin gəlməsini başqa məsələn əvəzlikdən sonra da isim gələ bilər bunda əvəzliyə də biz sifət deyək məsələn elə insan elə burada əvəzlikdir. Onun da əvəzliyədir deyək ki, orada elə sifətli yox. Bu da yanlışdır. Necə sualın? Bayaq dedik ki, necə sualın zərf də cavab verir. Və bu səbəbdən bizi çaşdıra bilər necə sualı. Ümumi qrammatik mənası təbii ki, biz bilərik ki, ismin əlamətini bildirən qrammatik mənasına görə vəslanı tutaraq çıxartıq bu, deməli sifətdir. Sonra hansı sifətlər azaltma və çoxalma dərəcəsində işlənə bilmir? Baxaq indi buna düm düz deyə bilərik. Deməli, çox atma dərəcəsi işlənir. Çox güclü, ən güclüdə deyə bilərik və 5 də, yəni güclüdə istifadə olunur çox atma dərəcəsi kimi. 4 və 5-i çıxırıq və əlimizdə qalır ya 1 üç ya da 12. İndi baxaq görək. Ə, deməli, 1 2 bacarıqlı, çox bacarıqlı deyə bilərik. Əla 2 də çıxdı və elimizdə qalacaq 1 və 3. Çünki çox xarici, ən xarici, ən sinifdəki belə bir anormal şeylər demir axı. O səbəbdən 1 və 3-ü biz düzgün variant kimi götürəcəyik. Ə, cümlələrin birində sifət yalnız hansısa ona cavab verir. Yadımızda saxlayaq, sifət o vaxt hansısa ona cavab verir ki, ə, sifət datçı və ya hətta q şəxətin qəbul etmiş olsun, hansı ki, E variantında ç şəxətinə qəbul etmiş olur. Oncu biri sintaktik üsulla yaranmış çoxaltma dərəcəsində olan sifətdir. Deməli, sintaktik üsulla yaranma nə deməkdir? Yəni başqa bir sözə qoşularaq yaranmalıdır. Birvər morfoloji yurd, məsəl şəkildici var. Bir də var sintaktik, orada bir başqa bir sözə qoşulur. Deməli, yaxşıca da şəkilçi var. Bu morfolojidir. E, və bizdən çoxaltma dərəcəsi istəyir. Kəmşirin azatmadır. E, Dımax. Sağlayaq, qarayanız e, yenə burada qaranyanız azatma dərəcəsindən, hətta də morfoloji üslunda dümdüzdə yenə burada şəilçi var, düm şəilçisi kimi və burada düzgün cavessiyası düm ağ olacaq. Çünki burada düm həqiqətən bir söz kimi götürülür və ağı daha da ağ eləyir, ağlığın daha da çoxaldır. Ordadakı dümdüzü isə burdakı düm. Bu sayzd düzün düyünə, o m p r s-dan birini, yəni m-nı artırırıq və şəkilçi formatında biz bunu düzəltmiş oluruq. O səbəbdən c variantını biz düzgün ə, cavab hesab edirik. 13-də isə deyir, sifətin ə, bəziləri ancaq adi dərəcədə olur. Fikrini hansı nümunə əsasında təsdiq etmək olar? Yəni biz onu ə, nə çoxaltma, nə azaltma edə bilmərik. Tərtəmiz dedik, çox bazarlılıq dedi, və əslində üç və altını çıxırıq. Ə, deməli 3 və 6 çıxdıqdan sonra elimizdə nə qalır? Ya aha, elimizdə hələ də variantlar var, ya 1 4 5, ya 4 5, ya da 1 4. Deməli, məsələn, burada qoca da çıxa bilərik, çox qoca da deyə bilərik. Yəni bunu da biz çoxaltmada istifadə eləyə bilərik və 2-ni də çıxaq. 2-nə çıxdıqdan sonra deməli hə, heç bir şey dəyişmirik. Deməli 1 4 5 içindən birini nə baxmalıyıq biz. 1 4 və 5 aylıq, xarici, çox xarici bildir ki, deyə bilmərik. 1 4 5 olacaq da səbəbdən. 1 4 3-ünə də 3-ünə də biz heç istifadə eləyə bilmərik. Nə az atmada, nə çox atmada. Az aylıq və ya da çox aylıq, ən aylıq, belə bir şeylər deyə bilmərik. Çox xarici, bil, çox bildir ki, bu, bu, bu şeylər də düzgün deyil. O səbəbdən 1 4 5 düzgün cavabı kimi götürəyik 1 4 5-i. Bir sifət deyil. Deməli qızıl təbii ki, çünki isimdir, çünki biz onun təkliyində baxmalıyıq. Morfolojiya da belə bir qanun var ki, biz sözlərə tək baxmalıyıq. Yəni qızıl üzük deyəndə tam bizi çaşdırar, necə üzük, amma o artıq bizdə deyil. Biz o yolla getməliyik. Qızılı tək formada baxmalıyıq. Qızıl nə sonaca verir? O səbəbdən sifət deyil, isimdir qızıl. Zərfdən düzəlməyə sifəti seçin. Baxaq. Təbii ki, dünənki, dünən, dünən zaman zərfidir. Dünənki hadisə ansatsiya zərfdən düzəlir. Burada deməli sifət. İsimi xüsusiyyətlərini daşıyan sifəti seçin. E, İsimi xüsusiyyətlərini daşımağı, yəni cəm şəkilçisini qəbul edərsə və ya mənsubiyyəti qəbul edirsə və ya xəbərliyi qəbul edirsə. Yaxşılara yaxşı deyir. Baxın, yaxşı sifətdir, lar cəm, a isə yönlük. Görürsüz ki, isimlə 2 dənə şəkilçi qəbul edir. Məsələn, elələri də burada da var. Ə, deməli, ismi şəkilçi, amma burada əvəzlikdir elə. Vaqt da altıncılarda dalar var ismi şeycə mətn altıncının özü saydır. 17. Ə, qaladakılar son ə, nəfərinə kimi müdafiə olunurdu cümləsinin altında xətc kimi sözün morfoloji təhlilindəki səhvi tapaq. Deməli ismin nitq səsi kimi isimdir? Xeyr. Qaladakı insan hansı insan? Bu sifətdir. Daşıdədəki ümumiyyətlə sifət yaradır. Lar bizi çaşdırmasın çünki burada sifət isimləşib. Amma buna baxmayaraq sifət isimləşsə də yenə öz sifətliyini itirmir. Yenə o sifətdir. Yəni o isimləşməyə hələ bir dənə isim fəğətçiləri ilə ismə çevriləsi bir halda deyil. Yenə o sifətdir. O səbəbdən neksəs kimi isim deyil, sifətli qaladılar. Uyğunsuzluğu seçin. Baxaq. 2 həqiqətən də saydır. 22 zərf təhqiqətən, 22 oturmaq məsələn. Azlıq həqiqətən isimdir, nə sonuncuver. Elə belə əvəzlikdir, şərhəvəzidir. Amma necə sifət deyil, sual əvəzlikdir ə yeni a variantı. Yəni. Qurulçu düzəltmə olan sözün sifət olmasını necə bilmək olar? Yəni bir söz quru düzəltmədir, qurulufca hardan biləcəksən sifətdir, yoxsa sifət deyil? Deməli, suala cavab verməsindən ya yəni, əslində sadə sifət də suala cavab verir. Onu necə müəyyənləşdirəcək bu qurulufca düzəltmədir? Quruluşun mürəkkəb olmamasının daxil yoxdur, da sadə sifət quru sümərkəb deyil. Əlamət və keyfiyyət bildirməsindən qurğuluq cüzlət mənasız sözün sifət olması ilə, təbii ki, aləmat və keyfiyyət bildirməsi ilə. Çünki ə, başqa heç bir nitq hissəsi aləmat və keyfiyyət bildirmir. Və biz artıq avtomatik başa düşəcəyik ki, bu qurğuluq cüzlət mənasız söz deməli sifətdir. Və sənin 20. Hansı nümunələrdə nöqtələrin yanə dəftər sözü əlavə olsa sifət alınar? Dəftərdəki, məsələn, dəftərdəki yazı hansı yaz? Dəkidə təbii ki sifət yaradır. O səbəbdən və C variantını işarəliyirik. Doğru, yanlış. İsim. Qoca deməli isim deyil, sifətdir. Bu yanlış, bu düzdür. Burada problem yoxdur. Körpə sifət də həqiqətən düzdür. Burada da problem yoxdur. Çağa isimdir. Düzdür, bəli. Çağa nəsona cavab verir? Uşaq sifət və yanlış. Uşaq həqiqətən də deməli isimdir ə deməli uşaq isimdir həqiqətən də və burada isə sifətin altında yazıldığına görə yanlış götürür. Qarı isimdir. Həqiqətən də dir, amma burada yanlış qeyd olunub. Yanlış yox, düzgün qeyd olunmalı idi. Çünki qarı həqiqətən isimdir axı. Qarı danışır, kim danışır? Yəni bunu yadda saxla yaxşı, qara isimdir. Burada deməli plus d-nin altında olmalı idi. Arpa bağazdan aldığı qara köynəyin rənginə tutğun tünd açıq olmadığını hansına istifadə edərək söyləyə bilər, bilməz. Yəni Arif də mənə qara köynəy alır. Bunun tünd rəyində olmadığını necə desin? Yəni azaltsın da, yəni azaltma dərəcəsi bizə lazımdır. Təbii ki, yalnız qara yalnız. Yalnız azaltma dərəcəsincədir. Yəni çox qara olmayan, sanki o qəhvəyin bir az tündləşmiş versiyası. Digərləri isə çoxaltma dərəcəsinin, deməli, ünsürləridir. 23 hansı nümədədatından keçəcəyimiz söz adi dərəcədə olan sifətdir. Taxta sifət deyil, isimdir. Gülən fel isfətdir. Görləsi nə edirəsi fel isfətdir. Təbii ki, yadellilərin. E, deməli, adi dərəcə olan yadellər deməli, həqiqətən də adi dərəcə olan sifətdir. Deməli, yadellər həqiqətən də burada adi dərəcədədir və sifət də həqiqətən də yadelliy insan necə insan. Məsələn burda maraqlı da bizi çaşdırmasın. Maraqlının özü sifəti amma olduqca maraqlı, olduqca yanına qoyubsa bunu artıq çoxaldır. Yəni kitab sayı elə-belə maraqlı de, olduqca maraqlı, artıq burada kitabın reklamını aparmış olur. Bu səbəbdən olduqca burada maraqlı sözünün sifətinin çoxaldır. Bizdən isə adi dərəcədə istidir. 24 cüzli sifətinin çoxaltma dərəcəsini işlətmək üçün hansı köməksinxəsindən istifadə etmək olar? Təbii ki, ədattan, ən güclü, çox güclü kimi bir şeylərdən istifadə eləyə bilərik. Amma bir şey yadımıza saxlağıq ki, sifətlər e, köməksinxələrinən ədatın köməyi ilə çoxaltma dərəcəsi ola bilər. Başqa heç bir köməksinxəsi elə bir funksiyası, elə bir e, deməli gücü yoxdur. Sonra üzərinə rəqəm qoyulmuş hansı sözü cümlədən çıxartsaq, sifət adi dərəcədə olar. Çoxu təbii ki, çox çünki çoğaltma dərəcəsindən yaradır axı. Çoxu çıxartdıq, yaxşı idi. Yəni adi dərəcədə idi. Adi bir yaxşı idi, çox yaxşı deyil hələ o qədər. Maksimal dərəcədə deyil. Adi yaxşı idi. Çox burada, deməli, çoğaltma dərəcəsini yaradır. N sözün təkrarı ilə yaranmış mürəkkəb sifət. Baxaq, qaçaqaç ismdir, nə düşdü? Yaxşı-yaxşı baxdı, burada feldir. Yaxşı-yaxşı zərf olur. E, Soyuqqanlı, ümumiyyətlə burada C-də heç təkrar analizi yoxdur. E, sonra Təssiz dəyişir, necə dəyişir? Yenə burada zərf, xırda-xırda çiçəklər. Bəli, çiçəklər isimdir, xırda-xırda onun əlaməti bilinir və salam deməli heç bir problemimiz yoxdur burada. 27. Doğru sözə düz oldu qara aşiqəməyib sırasındakı sifətlərin morfoloji təhlilə bağlı səhv qərarı seçin. Sifətlərimiz doğru və düzdür. Talaş olaq. Hər bir sifətin quruluşuca eynidir. Eee, düzdür də, yəni hər kəs quruluşca eynidir. eynidir. Sadət içində Hər şey sifət omu oyunimidir. Doğru danışmaq, zərflə nom oyunimidir, düz danışmaq. Yenə zərflə nom oyunubirdi. Yəni doğru ilə düz həm də zərf olur. Sifətədən bir düzəltmə, baxın, düzəltmə deyil, heç bir düzəltmə deyil. Yəni doğ, məsələn, doğu burada kök heç vaxt götürmək olmaz. Yəni doğmaqdan doğrunun heç bir məna əlaqəsi yoxdur səbəbdən ikisi də sadə sıfatlardır və C variantı yanlışdır. Hər şey həqiqətən necə sonad cavab verir, necə söz, necə ilqar, hər ki sifət ism aittir. Söz və ilqar həb təbii ki isimdir. Ee, sözlərdən biri həm sifət, həm də isim kimi işlənə bilər. Burda cavab olacaq dar. Dar ağacı kimi olur e, isim, dar yer kimi olur sifət. İsmi xüsusiyyətinə daşıyan sifətdə özünü göstərən əlamətlərdən biri yanlışdır. Ee, deməli İsmin xüsusiyyətini daşıyan sifət yadıqda saxlayın, təyin heç vaxt olmur. Artıq o ismi xüsusiyyətini daşıdısı necə təyin olsun? Yəni sifətlikdən sanki belə çıxıb o. Məsələn, qoca danışır, kim danışır? Orada görürsünüz ki, mübtəda olur. Heç təyinlə ağası yoxdur. Amma qoca insan danışır olsa, qoca orada isimləşməyəndə təyin olur. Ee, sonra burada oldu deməni 31-in tərəfi sifət olmayan söz birləşməsi. Rezin də burada, çünki rezin e, təkliyin nəsi olanca cavab ver? Məsələn, rezini gətir, qələmin rezinini çıxar, məsələn. Yəni burada isim olur rezin. Sifət deyil. Aşağıdakı sifətin morfoloji tərindəki cəfi göstərin. E, deməli, tərkibində ki şəkilçisi yoxdur. Aşağı sözün köküdür, da ki burada bir şəkilçidir. Ona görə B variantı olur. Sonra, sifətlərdən biri bədii təyindir. Bədii təyinin nə deməli? Yəni Mecazi mənalı olsun o və ə, deməli burada bu dünyanın qara daşı, daşı göyərməz. Yəni dünyanın qaran daşı necə olsun ki? Mecazi mənadadır təbii ki qara daş niyə göyərsən birdən birə. Və daş deyəndə həm də tək qara rəngdə olmur daş. O boz da ola bilər, o ağ da ola bilər, o torpaq rəngində ola bilər, qəhvəyi də ola bilər. Yəni qara burada məcazi mənada verir. O da məndə deyil ki, dünyanın, yəni yer kürəsinin bütün qara daşları, qara rəngli olan daşları göyərər. Elə bir şey yoxdur təbii ki. Yaqubun özün fantaziyasıdır bu. Deməli, sonra birini iki müxtəlif ümumi qrammatik mənaya malik söz kimi düşünmək olar. Yəni iki dənə fərqli nitq hissəsi kimi olsun, görək nəyə gətirərik burdan. Çim müxtəlif ümumi qrammatik mənaya malik söz kimi düşünmək olar. Eee, soyuq, gözəllik, qəhrəman. Eee, soyuq ola bilər, soyuq su və ya da soyuq danışmaq, soyuq rəftar etmək zərf və sifət kimi ola bilər və C variantından səbəbdən götürəcəyik burada. E, yəni bizdən onu istəyir. Birincil iki müxtəlif qrammatik məna malik söz kimi düşünmək olar. Burada mətn bir qədər yanlışlıq var, burada yəninini götürüblər. Yəni məsələn ə, ə, ədat olur, yəni sən bunu bilmirsən, sual ədatı kimi. Bir də var aydınlaşdıran bağlayıcı kimi. Yəni mən, yəni filan kəs, yəni izah lirdə, yəni sanki Ə, yəni burada bağlayıcı və ədət olur, amma bunun yenə yəni, sifət məxfusunda olması biraz çaşdıra bilər ki, siz yenə yəni, yəni mütləq yenə yəni burada bir sifət olsun, sifətli xüsusiyyət olsun, amma olmaya bilər. Yəni ədət və bağlayıcı kimi işlənərək həqiqətən də sualımızın cavabını vermiş olur. Hansı məkan mənasını sözün qarşısında ona aid olan sifət işlətmək olar. Kəndin, məsələn, gözəl kənd deyə bilər. Zəhmət gözəl yerəli, gözəl ora, nə bilim, maraqlı yuxarı, belə bir şeylər yoxdur. Sonra ə, yaxşılar yolunda çıraq kimdir? Yamanlar tülki tək pusquda durub altan xaç kimi sözlər haqqındakı səf fikir seçin. Yaxşı və yamandır. Deməli, cümlə zövü kimi, cümlə zövü kimi cümlə zövü kimi təyin deyil. Məhz isimlə şü baxıq və bayaq da dedik ki, biz isimləşən sifətlər təyin ola bilmirlər. Yaxşılar yolunda çıraq kimlər? Burada mübtədadır. Kimlər sualına cavab verdiyinə görə. Təyin deyil. Sonra Nümunədə hansı çoxaltma dərəcəsində olan sifətdir? E, cavab burda körpəcə olacaq. Baxın, hamısının görsün ki, cazicə var. Və bilirik ki, cazicə çoxaltma dərəcəsindədir də, yenə. Də? Amma nə fikir veririk? Dəvəd, deryada, quruluşda, ehmal bunlar sifət deyil. Axı cazicə sifətə qoşulmalıdır. O da körpədir. Sifət də körpə. Körpə də yəni bizim sifətimizdir. E, sonra fərqlənmiş söz sifət deyil. E, burada qarı öz-özünə deyindir. Qarı təbii ki, bayaq ki, ona belə bir sual da var idi. Orada da e, deməli qarını e, biz e, sifət kimi yox, isim kimi götürdük. Burda da elə baxmayın. Qarı sifət yox, isimdir. 39 hansı cümlədə sifət isminin xüsusiyyətini daşıyır? E, yəni sifət ismini xüsusiyyətini daşıyır deyəndə burada cəm şəkilçisi gələ bilər, hal da gedər, mənsubiyyət də gedər. Və həmçinin bir şey də var, xəbərlik şəkilçisi şey də gedə bilər. E, hansı ki burada Yəni burada düz xəbərlik deyil, burada lər və indi evdəkilərin, evdəki insan, hansı insan, evdəki təbii ki sifətlər, cəm və in burada ə, yeni qarışıq əçisi qoşulur. Təbii ki bu nəticə olaraq da ə, sifət isimləşir. Hansısa mənə də ən formal şeyici isim və sifət düzəltmişdir. Baxaq. İzgün görün. Baxın, sürgün həyatı, nə həyatı? Sürdən sürgün yaranır. Yəni sürgünə göndərilmiş insan sanki həmin o hansı yerə göndərilirlər, ora qədər sürülürlər də olar. Ona görə sürkük və sürgün burada isimdir. Sürgün nə sonaca bir? Və üzgün görkəm. Necə görkəm? Burada isə üzdən üzgün yaranır. Yəni üz burada üzmək mənasındadır. E, yəni üzmək deyəndə suda yox ha, yəni kiminsə qəlbinə dəymək mənasındadır. Və üzgün görkəm, necə görkəm? Sürgün nə? Görürsüz ki, burada gün ə, sifəti düzəltdi, üzgündə. Burda isə gün ismini düzəltdi. Ona görə də eyni formaldır. Heç bir yəni başdan ayağa qədər bir-birinə oxşuyurlar, amma biri isim düzəldir, biri də sifət düzəldir. Sonra 41 sifət ə, hansı sifət adi dərəcədədir? Alabula rəngi olaraq. Yəni alabular ən deyəndə, yəni baxırsam məsələn adətən insanın göz rəngi olur, alabula rəngidir. Yəni bir tərəfdən baxanda yaxşılaq oxşuyur, bir tərəfdən baxanda maviə oxşuyur vidiyərsən sarıya da çalar. Yəni gözün konkret rəngini tutmaq olmaz. Baxın o alabula rəngidir. Və alabula tək sadəcə yaşıl kimi, göy kimi, sarı kimi bir rəngdir. Yəni necə ki yaşıl, sarı, göy adi dərəcədədir, alabula da adi dərəcədədir. Digərləri isə məsələn, zorbaca, ə, deməli, çox altı mədərəcəsindədir. Zilqara çoxaldır, alay yaramcıq azaldır, qara yanız azaldır və A variantı da bizim variantımız olur. Nömrədə üçüncü sifətlə bağlı düzgün fikri seçin. O mədəni insandır. Mədəni burada bizim sifətimizdir. Düzəltmə sifət deyil, təbii ki, deyil. Eee mədəni sözünün kökürel mədənidir. Yəni mədənin və ya da daş mədəninin mədəni insanın heç bir əlaqəsi yoxdur. B, əlamət bildirir, yox. Bir insanın mədəni olduğuna onun görkəmindən tutmaq olmaz. Bəlkə də hardasa deyə bilər sizə, yenə yəni bir insanın görkəmi onun mədəni olduğunu gətirib çıxadırlar, amma mədəniyyət insanın daxilində olan bir şeydir. Yəni mədəniyyətsiz insan da yaxşı geyinər, özün bir bir neçə müddətlik obrası salar, mədəni görünər, amma onun daxili həqiqətən mədəni idimi? Ona fikir vermə lazımdır. İsim oxsiyyətlərini daşıyır ə xeyr, məncə insandır. Görsünüz ki, necə sağlam özünü nə sağlamıb. Çoxlu dərəcəsini işləndə bilər. Çox mədəni insandır. Bəli. Çoxu qoya bilərik. Olduq zümədə insandır və yoxdur ki. Görsünüz onda qoya bilərik. Həqiqətən çoxlu dərəcəsini işləndə bilər. Ona görə dəyni götürürük. Hərəkət şey aittir yox, insandır. Hərəkət şey deyil, insan özü ə, hərəkət eləyə bilən saycı olaraq bir varlıqdır. Yəni isimdir. Verilmiş cümlələrin birində azadlıq dərəcəsinə işlənmiş sifət var. Ə, baxaq. Deməli, harda ola bilər? Əvəz sifət tərtibə bax. Bir üzü qaradır, biri açıq. Ağ. ağ və qara adi dərəcədir. Sap sarı, çox altmadır. Yenincə yığılmağa başlamış ağ ağ, ağ bax, çox altmadır, amma alayarımçıq az altmadır. Halatınki azaltmandır. Burda çaşdırır bizi ağbaq qoyub, deyir ki, yəni çoxaltma dərəcəsi var və biz elə hesab eləyək ki, vəssalan buna heç bitdi. Amma buna heç bitmir. Aşağıda da baxırıq, biraz diqqətli oluruq və həqiqətən Allah yarım çox sözü ilə qarşılaşırıq. Həmin sözdə görə də düzgün cavabımızı müəyyən etmiş oluruq. Sifət cəm şəyizi qəbul edərsə aşağıdakı fikirlərdən biri səhv olar. Nə deyir? Morfoloji cəhtdən sifət olar, düzdür. Problem yoxdur. Yəni cəm elə elə bir gücdə deyil ki, cəm şəyizi sifəti sifətlilikdən çıxarsın. Sifəti sifətlilikdən maksimum leksik cəhətə çıxara bilər, onda bizim mövzumuza daxil yoxdur. İsim xüsusiyyətini daşmışlar, cəm şəkilçisi qəbul edirsə, təbii ki, isim xüsusiyyətini daşıyır. Cümlənin təyinat ola bilməsiz, düzdür, təyin ola bilməs. çünki isimləşir. Sonra, cümlənin mübtədası ola bilər. Bəli, qocalar, məsələn, yığılmışdılar, toplaşmışdılar. Kimlər görürsüz ki, qocalar orada mübtəda ola bilirdi. Sifət dərəcə əlamətini etiraf. Xeyr, sifət dərəcə əlamətini termir. Məsələn, cümlə deyək. qıpqırmızı, məsələn, çoxaltma dərəcəsində, düzdür? qıpqırmızıları gətir. Məsələn, kimisə göndərə bilərsiz meyvə yığımağa, bir alma, alma al, yığımağa və ya da nar yığımağa deyə bilərsiniz qıpqırmızıları olan gətirin. Yəni, yaxşı bir şey, yaxşı bir mal gətir yanıma. Ona görə də, ə, deməli, qıpqırmızıya biz cəm şəkilçisi artırar və yenə də onun qızıl qırmızılığı itmir. Sonra 45. Morfolojiya ilə yaramış azaltma dərəcəsində olan sifət hansıdır? Morfolojiyin bir də xatırlayaq, şəkilçi olmalıdır və azaltma dərəcəsidirsə, deməli alacaq bizdə qara yanız. Yanız orada şəkilçidir. İsim hüqueytinə daşıyan sifət hansı cümlədə işlənmişdir? Yəni burada böyükdür. Tür burada xəbərli şəkilçidir. Böyük sözünə qoşulur, böyük sıfatdır və isimləşdirir onu. Hər üç alaməti özündə birləşdirən sifət hansız? Keyfiyyət bildirsin, yenə yəni daxili bir şeylə bağlı olsun, kökü fel olsun və isimləncəsin hətta bu qədər qəliz yola saldı bizə bu sual. İsmin xüsiyyətini daşırsın. Və bizim üçün o e, səhv etmirəmsə yaraşıqlı olmalıdır. Keyfiyyət bildirir. Yo yaraşıqlı deməli keyfiyyət bilmini yayıx burda yanlış olacaq bir dəqiqə. Deməli Vətən yolunda ölənlər ölümsüzlüyə ə, qovuşur. Yoxdur burada meta sifət, savalanın ətəyində bir-birinin yaraşıqlı evlər. Burda yaraşıqlı dedik ki, keyfiyyət xəramət bildirir. İnsanların ən dözümlüsü, hə, dözümlü olacaq. Əcnəb bilik insan dözümlü olduğunu onun görkəmiylə başa düşə bilməli. Gəl ona biri yaşayaq, bir onun davranışını özün göstərsin, özün tanıssın. Biz bilərik ki, necədir onun dözümlülüyü. E, yəni keyfiyyət bildirir. İnsan daxilində olur dözümlülük. Kökü fel dözmək və isimləndən üzərincə dözüm nə? Görürsüz ki, dözüm nə sözünə gəlir və dözümlü insan necə incəsən görürsüz, l burada dözüm isimlə qoşularaq düzəldir sifəti. Həqiqətən də ikinciyə uyğundur bu söz isim xüsusiyyətindən aşır. Bəli, onun insanların dözümlüsü ü burada mənsubiyyətdir. Çünki insanlara aidddir o dözüm. Onun da burada yəlikdir. E, belə. Yəni C variantındakı dözüm dözümlüsüyə görə götürəcəyik. Sifət işlənmiş cümləni seçin. Deməli, qızıl gümüş sifət deyil. Getdi, qızıl yenə bizi çaşdırmasın. Qoşbaxtan əziz sifətdir. Tamam, problemim xoşbəxtlik ismidir düşmən düşmən bəli düşmən burada sifətimizdir. Vəsl C variant, variantını götürəcək. 49 cədvəli əsasən nəyi tapırıq? Azatma dərəcəsini nədir? Yaşıl tər düzdür, xırdaca çoxaltmadadır, açıq yaşıl azatmadadır. İki burada səhvdir. Keyfiyyət bildirir. Asan qaşqabaqlı əlamət bildirir. Yəni bir insanın qaşqabaqlı ol, qaşqabaqlı olduğunu onun üzünə baxaraq bilə bilərsiniz qaşların çatır və üzün turşudurlar bilərsiniz. Tamam, bu o dem adam qaş qabağlıdır. Bununla çox yəni münasibətli olmayaq, təmaslı olmayaq. 3 deməli keyfiyyət yox aləmət bildirir. Quruç da düzəltmədir, istiqlal quruçumuzə mürəkkəbdir. Burada deməli xırdaca səfdir, burada qaş qabağla səfdir, burada da istiqlal səfdir. 2 3 1, bu belə bir şey olmalıdır. Yəni C variantı çıxmalıdır. Sonra sifətlərindən hansının arfoqrafiyası yanlış deyil? Yanlış deyil demə. Tünd, göy. Açık rəkli problem deyil, Allah yaramdı. Yanlış deyildir hə. Məzquraşdır. E, Açık həqiqətən də devsə yazılır. Bu problem yoxdur burada. C variantı olacaq. E, tünd bitişi yazılmalıdır. E, bəmbəyaz dımqara, yəni alayamsa alay defs ilə yazılmalıdır burada. Ay, yox, burada bəmbə yazılacaq. Açıq qıraçlı bitişi yazılmalıdır, düzdür? Açıq qıraçlı bitişi olacaq, amma bəmbə yazda problem yoxdur. Həqiqətən də çoxaltma dərəcəsinin morfoloji üsuludur. Yəni burdan bəni götürürük, bu pristan birini qoyuruq, bəm və bəyaz. Bir yerdə o, o səvdən deməli şey olur. Çoxaltma dərəcəsi nə olur? Sora, ə, sual işarəsinin yerinə uyğun olan sifət hansı cümlədə işlənmişdir? Baxaq buna. Ə, sifət olsun, mübtəda olsun, nə sualın cavab versin, çoxalma dərəcəsi nə olsun? Mükəmməl. İndi baxaq nədir? Ə, sifət məsələn qıbqırmızılar, sifətdir. Ə, nə daha şirin olur? Mübtədadır qıbqırmızları. Nəsul ona Cəfər, həqiqətən düzdür və çoxoxutma dərəcəsində düzdür, də düzdür, həqiqətən də qıbqırmızı, çoxoxutma dərəcəsindədir.